Dəyərli izləyicilər, bir əvvəlki videoda Mədinə vlogumuz ilə tanış olduz. Baxmayanlar baxsın inşallah. İndi isə ikinci hissə, Məkkə vlogunu sizə təqdim edirəm. Arif müəllim ehramlarımızı gətirib, bizə necə geyinmək lazım olduğunu göstərir. Alırsan? Gedək. Və bismillah düşdük yola. Haradasa 5 saatlik yoldur, yenə axşam gedib çatacaq. Bura Miqat bölgəsidir. Zülhüleyfə məscidi. Məkkə, Ümrəyə gedərkən. Burada ehrama girməyənlər ehrama girməli, sonra da ümrə üçün niyyət etməlidir. Diləyənlər məsciddə 2 rükət nafilə namazda qılar. Ancaq vacib deyil, müstəhəbdir. Avtobusa qayıdıb, ümrə üçün də niyyətləndik. Ləbbeyk Allahumma ləbbeyk, ləbbeyk lə şərikə ləkə ləbbeyk. Və bu məşhur zikri bacardığın qədər, ta Kəbəni görənə qədər davam etmək lazımdır. Və Allah həmd olsun, uzun yoldan sonra gəlib Məkkəyə də çatdıq. Arif qardaş yenə gedəcəyimiz otaqları kartını falan verdi və getdi o ikinci mərtəbədəki otağımıza. Ora tutmurlar, xarkət. Görməmiş, eləməmiş, haradan belə. Burada biraz daha samballıdır. Məncə çox samballıdır, biraz yox. Kamerada həmişə mənlə də, belə sənəndə. Hə, çox gözəl, gördüyünüz kimi döşəklər, saatlar, elektron saat, telefon, işıq, pult. Həqiqətən yüksəksə, balaca ot olsa da... İnsan. Hə, bura daha qəşəngdir. Kuryeri, kuryeri nədir? İnteriyeri zadı, işıqlanması zadı, çox zövq oxşayan və... Tuvaleti hamamı zadı da çox gözəl, işıqlı, məhəbbət dolu. 6-7 saatlik yoldan sonra. Və nə qəşəngdir? Şeratın bu otelin adıdır. Və getdik Kəbəni görməyə, nəhayət ki. İllərdə üst tutduğumuz qiblənin düz yaxınlığında olmaq və nəhayət illər sonra Kəbəni görəcək. Ləbbeyk Allahumma ləbbeyk, ləbbeykə lə şərikə ləkə ləbbeyk, innəl həmdə və ni'mətə ləkə vəl mülk lə şərikə lək. Ləbbeyk Allahumma ləbbeyk, ləbbeykə lə şərikə ləbbeyk. İbrahim aleyhisselam, Muhammed Peygamberin sallallahu aleyhi ve sellem ayağı dəydiyi bu məkanlara ayaq basmaq, alemlerin şəriksiz Rəbbinin qonaq olmaq, necə mühtəşəm duyğulardır. Rəbbim bütün müsəlmanlara bu duyğunu yaşamağı nəsib etsin. Allahu akbar. İbrahim məqamında dayanıb namazımızı qıldıq, zəmzəm suylarımızı içib, getdik Səfa və Mərvə təpələr arasında səy etməyə. Bu ibadətin mənşəyi İbrahim Peyğəmbərin yoldaşı Həcər anamıza dayanır. Allaha təvəkkül edərək, quru susuz çöllərdə, öz uşağı ilə tək tənaha susuz qalan Həcər anamız, Səfa və Mərvə təpələr arasında su tapmaq ümidi ilə o yana bu yana qaçır. Allah məhz onları burada möcüzəvi bir şəkildə zəmzəm suyu ilə şərəfləndirir. Və hikməti ilə Həcər anamızın düşdüyü bu çətin vəziyyəti, Müsəlmanlara ibadət olaraq təyin edir və bu qaçışın səy adlanması da xəfifcə qaçmaq mənasındadır. Aksakal, təncə nəfəs olmadır? Yox, heç bir. Mən gəzənəm, yeriyənəm. Mən evdə də elə namaz qılıb, heç olmasa tezlənlə namazdan çıxıram, bir 5-6 kilometr yerişim var. Onu da siz hazırlıqlı gəlmişsiniz. Çoxdanlar, nə bilim, bir 10 ildir, nə bilim, nə dedim. 7 qrubu vurub söndük, hələ səhərin metlaq kondisioner altında. Həcər anamız kimi susuz, qızmar havava çöldə neyniyərdik? Bir dənə qaldı, saçımızı qıxdırmaq, gedirik biraz saçımızın o yanından, bu yanından götürürük. Bununla da ehramdan çıxırıq inşallah. Sənə saçı özüm kəsirdim. Bu deyil, üçünə qoyar təyincilik. Obşim yolda bir qolumuza girdi ki, gəgət dox saçı ozu qırxmağa. Ustamızı tapmışıq. Amıya, amıya. Akif usta. Masazırdakı dəlləyimə xəyanət etdiyim üçün buradan ondan üzr istəyirəm.
Təl. Sən demə bu dayı qırxacaqmış, o gətirən müştəri topluyurmuş. Saçlarımızdan biraz kəstirdik, amma qeyd eləyim ki, dibindən qıxdırmaq daha fəzilətlidir. İnşallah gələn səfərə. Buradan Sərvan Bərbərdən üzr istəyirəm. Məcburam. Harun Life. Harun Life. Yeah. Yol üstü kanalımıza abunəzat da yığırıq. Okay, salam aleykum. Saçımızı da qıxdırdıq və ümrəmiz tamamlandı. Deməli qardaş, bir dənə qayçını götürürsən, gəlirsən inşallah, durursan çıxışda. Van Riyaz. 40 qəpikdən şaqqaşaq günə 100 riyal götürürsən. Zarafas qəşəng iş qurmaq olar. Bir tutub aparırsan. Görüb tutub aparırsan orada inşallah deyə bilirlər. Düz, axşam yatandan səhərə qədər. Tak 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 tak. İşləyiblər ancaq da. Ay qardaş, 5 dəqiqə sakit durun, orada yatanmadıq, elə. Gözümüzü belə-belə edirik, belə-belə. Qardaşımıza, otağın gününə baxın da, o qədər yorğunçuluqla gəlmişik ki, o qədər yorğunçuluqla. Yox, gəlmişəm və tökmüşəm. Yox, mən bu boyda şey tökməmişəm. Sonra da deyirik, ərəblər gəlir Azərbaycan otellərində dağın töküb, ya biz elə fərri başlayıq. Səhər düşmüşük ki, görək oteldə yemişmək nə verirlər? Adam deyir ki, sizin adınız, növrəviz yoxdur burada. Keçənməzsiz içəri. Bizim bir... Sadiq başlayıb, biz məşhur YouTuber-i Çəhməli Yezad. 100 min abunəmiz var da. Yeri gəlmişkən kanala abunə olmağı unutmayın. 22. Nəhayət adımızı, növrəmizi tapıb çıxartdıq orada. Nə, Azərbaycanlı yox ya. İndi qardaşımız orada bir dənə qəşək yumurta sifariş verəcək. Bu sarı var ha, biraz çox pişsin, bərk. Hard. He wants a lot fires. Başa da salmaq olmur ki, biraz çox pişir, çox seylə. İngilis dilimizi bilənməmizə bax da. Lot fire, lot fır. Mən də hard deyirəm, hard pişsin. Bilmirəm, deyim, ne tərdiyim ki, sarısı biraz çox pişsin. I want to cocktail. Güvən demək istəyir ki, mənim yumurtama hamısından qarışdır, deyir I want cocktail. Dolma qazanı istəyirsən də, I want dolma qazanı, hamısından qarışdır. Nəsə, əsas o da Azərbaycan ingilis səsi ilə bir şeylər başa salıb, istədiyimizi aldıq. Burada da pulsuz yemək bir dəfədir, o da səhər. Gördüyünüz kimi açıq bufetdir və maşallah Allah verəndə nə şey var. Nədir? Ayaqqabı təmizləyən imiş. Yandırmışıq, indi söndürəmirik. Demək, burada liflər kartla işləyir, ona görə cəmaat biraz çaşır. Sadiq bir nənə bayaq kömək eləyib yuxarı qaldırdı. İndi də güya başqalardan kömək eləyib aşağı düşürməlidir. İlişib qaldıq liftə. Sadiq burada lift qor işləyir. Cəmaatı aparır aşağı yuxarı. Sorry. A few moments later. Mail ucu. Sorry. The floor selected is a restricted floor. A few minutes later. 20.000-ə qaldırdı. Qardaş aşağı saldırmağa qalxır özdə. Gün kömək eləmək istəyirdi. Qaldırmışı 20-ci mərtəbə. That's card. Two floors, okay? Only two. Now we are Azerbaijan famous YouTubers for vlogs. 900K izləyicimiz var. Hər gün gözünə soxa-soxa da famous YouTubers. İzləyici yığıram da. 3 days later. Please don't talk. Hər şey vurdu bir-birinə. İndi nənəm kimi baxıb dinləyir. Nəhayət gəlib çıxdıq. Deyəsən Sadiqi döyürlər orada. Çıxdım, oturdum, mərtəbələri gəzdirdim. 20-yə çıxdılar, 18-də çıxdılar, hesabına gəlib çıxdıq. Məscidül Harama gecə çatdığımız üçün dedim sizə bir işıqlı halını da göstərim. سبيل الدموع سبيل مريح تنهدى يا صاحي كي تستريح وبث الدعاء الخفي الصريح يسعك الفضاء الرحيب الفسيح سبيل الدموع سبيل مريح تنهدى Hədəyə sahi kəy təstəri Səsdən ömrümüz xarab oldu. Bizim evdən zəhvr olar. Deyirlər, Sadiq orada yumurta çalır. Deyirəm, yox, şeydir, orada tak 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 tak. Sadiqin evində zəhvr olar. Orada nə deyirlər? Qapın kimdir? Qapın kimdir orada? Dayı demirlər ki, bütün gün orada yer dağdan dağ qadaq salıb. Əs-salamu aleykum. Ya Allah.
Yes, hoş geldiniz. Yaşasınız. Arkadaş, siz özünüz burada yaşıyorsunuz? Evet, burada yaşıyoruz. Neçə ildir? Burada doğdum büyüdüm. Burada doğdunuz, evet, maşallah. Talha abi Məkkədə doğulub böyüyüb burada yaşayır. Çox sağ olsun biz Məkkədə bir çox yeri gəzdirdi. İndi isə Nur dağında Hira mağarasına gedirik. Peyğəmbərimizin peyğəmbərlikdən öncə təkliyə çəkildiyi məkan. Həmçinin ilk vəhiyin, ilk Quran ayəsinin nazil olduğu məkan. Budur artıq qarşımızda Nur dağı da görsənir. Dağa qalxmamışdan qabaq bir bidon su yığmışıq. Baba tərliyəcək çünki sadiq, hə? Görək. Qardaş çıxmamışdan öncə sağ olsun bizi bir həyəcana da saldı. Üzə rəngi qaçıb qonki, bəs? Dağda meymunlar var, ehtiyatlı olun. Adamın ayın oyunları zadın əlindən alıb qaçırlar. Bunu başladım özümcə eləməyə ki meymunlar, amma ondan qabaq özümcə çox daha çox həyəcanlandım. Çünki o boyda Məkkədə çəkilişlər eləmişik. Kameralarımız üzərimizdə. İnşallah belə bir problem olmaz. Sadiq bura qalxanda biraz paltarları tərləmişdi. Hüngül bir şeylər giyindi, amma mən cins falan, qara paltar, biraz əziyyət çəkəcəm. Yəni fikir versə müəllilik çoxdur ha Sadiq. Burada kimsə sevdiyin ismini yazıb ha? Evet. Halk görüyoruz. Tas. Qazan yeməklərini seviyiniz var. Qeyd edeyim ki, Nur dağı Hira mağarasında ziyarət olunacaq heç bir müqəddəs bir şey buyurulmayıb. Biz sadəcə marağa Peyğəmbərimizin təkliyə çəkildiyi məkanı görmək istəyirik. Yuxarı dikdi. Bax. Çox yorur, çox. Saat, evə dönüş saatlərdir. Meymunların evə dönüş saatləri, bəli. Talha abi deyir, meymunların indi evə dönüş saatlərdir, yəni ehtiyatlı olun. Hər videomuzda bizim adrenalin mütləq olmalıdır. Bir də baxır ki, hərəsi harun biri qoluna biri ayağına tutub daşıyırlar, düz yuxarı. Aparırlar dağdan atmaq. Qardaş telefonla danışır, deyəsən aradan çıxmaq istəyir ki, işim var məvzədə. Göz al. Göz almır. Gördüyünüz kimi burada meymunlar haqqında xəbərdarlıq da var. Şimdi burada telefonu ver, konuşalım. Söktük, həqiqətən. Arif qardaş deyir ki, mən tur rəhbəri idim. Mənim nə işim var? Gəlmişəm 2 nəfərin dağına, çıxmışam ora bura. Oturmuşdum otelimdə günlərcə. Baxın. Yəni yüksəklik az deyil, həqiqətən az deyil. Sadəcə biraz yavaş. Easy ya. Dəhşət izidir. Böyrəm çıxdı. Deyir ki, asandır, hə? Hə, bu dəqiqə quş kimidir. Hələ səfər əsnasında heç bir dağa qalxanda belə yorulmamışdım. Qarşımızdakı nənə də nətər qalxırıq. Nənədən utan. Mən həm bura gələnə yaxın xəstələnməyim falan, bədənim çox düşüb. Nənə də ki, bayavoydu, nə qədər qabaqlayıb bizi. Salamu aleykum, rahmetullah, Pakistan. Azərbaycan. Azərbaycan, marhaba. Marhaba, Azərbaycan, marhaba, inşallah. Burada insan ən çox, pləkənlər bir-birindən çox aralıdır deyə yorulur. Allaha sonsuz həmd olsun. Hava küləklidir. Və səhərin vurur, biraz rahatlayırıq. Bay halımıza ki, o hava isti olardı, gün vurardı. Quru fərəhbəli deyilsən, qardaş. Ava. Gələ, sürüşmüşdünüz orada. Çox. Hissəliyirsən də, qardaş, benim suyun içindən. Hava da yorulur. Gələk, qalacaq. Nənə ilə baş yarışıram. Hələ keçir Harunu çoxlar. Təsəvvür edin, biz qalxırıq. Rasulullah sallallahu əleyhi və səlləm burada tək qalxıb həmişə bu dağa və mələyin bura gəlməsi Cəbrayil əleyhissəlam ilk ayənin nazil olması, o vəhyin ağırlığı və burdan da tək qorxa-qorxa geri qayıdasan, titrəməsi, qorxması subhanallah çox vahiməli olar. Burada dağın təpəsində belə limon suyu satırdılar. Adi duz, limon, şəkər amma o qədər dadlı idi. Bəlkə də yorğunluq və susuzluğumuzdan bizə elə gəlib. O dəqiqə üstünə dağıtdım deyə. Burada da su vardı. Çox dadlı da, həqiqətən. Xoşuma gəldi. Super. Ay, nə qəşəngdir. Qusoqlardan qəşəngdir. Çox qəşəng. Sadiq, limon suyu babaq gəldi ha? Enerji gəldi ha? Çox gözəl mənzərəsi var arada altıqda. Öz qəşəng. Par safar Madine da har var bada sohna sohna. Baxın bura Peyğəmbərimizin təkliyə çəkildiyi Hira mağarasıdır. Demək Hira mağarasının önünə keçmək üçün bu aralıqdan keçməlisən. Getdik. İndi köklüyün faydalarını görəcəksən Sadiq. Bir dəfəni bağlayacağım buranı. Bundan sonra heç kim keçəlməyəcək. Belə çox dar bir yerdir. Gəl. Sonra gəl. Ha? Bir də belə çıxım gəl. Assalamu alaykum. Assalamu alaykum. Wa alaykum assalam. How are you friend? Azərbaycan. Azərbaycan. I'm from Pakistan. Kimdən də soruşursam Pakistanlıdır. Maşallah, maşallah. Nəhayət, nəhayət. Əfqan çocuğu.
Qrup rəhbəri deyil, alpinist, alpinist. Düz də axşam olur indi, qaranlıqdır, amma Hira mağarası bu kiçik mağaradır. Təəssüf edirəm ki, bəzən burada İslam'a zid bidətlər dedirlər. Sən də gəlmişsən mi? Mere aqa piya, mere aqa piya, mere aqa piya. Nəsə, qayıtdıq geri. Harun, gəl görək. Nə oldu Harun? Gəl, soxulub ora bura. Girmədiyi yer yoxdur da. Nur dağından gecə mənzərəsi çox süperdi. Gecə də deyirəm, qaranlıqda düşməyin başqa ləzzəti var, hə, Sadiq? Mənə qabağı görürsün. Pləkənlər o qədər aralıdı ki, düşmək də qalxmaq kimi çətindir. Şükür, dağdan gəldik, düşdük. Maymunlar zət çıxmadı qarşımıza. Yaxşı qutardıq yenə tələ. Hə, nə olar, hə? Bir gündə olsa xaric edirəm də. Hə, bəs durun da! Muhammed! Biz məsəl üçün tanımadığımız adama Axsaqqal müəllim, Qaqazat deyə müraciət edirik. Burada isə ki, məsəl tanımadıqları insana Muhammed deyə müraciət olunur. Alo, there is one combine, tak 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 tak, and we had very bad, we had ağrı, başım ağrıma, nə? Headache. We had very partdaş. We hit dang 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 and we became uncomfortable. Please change the room. Please. Thank you. Məkkədə həddindən çox ticarət obyektləri var. Biz də düşüb biraz bu obyektləri gəzdik. Bunlar gözəl iyi vuran buxur çubuqlarıdır. Babat da qiyməti var. Qiyməti 80 sar. Bizim pulla hardasa 36 manat. Özdə qramı. Kremləri çox möhtəşəmdir da qoxusu. Bu yaxşı krem. Yaxşı krem. Ha, maşallah. We are in famous YouTuber in Azerbaijan. Yenə başladı biz Azərbaycanda məşhur YouTuberlərik. Pakistanlı qardaşlar bizə ətir hədiyyə elədilər. Bildilər YouTuberi. Ümumiyyətlə Pakistanlılar çox mehriban olur. Hara getsə bizə çox mehribanlıqla, yəni kimsə yemək verir, kişmiş verir, ətir verir. Yəni biz onları çox mehribanlıqla yaxşı qarşılayırıq. Biləndə Azərbaycanlılıq vəhşi, yəni Harun hiss edirsənsə daha çox sevgi ilə. Aa, bizə hədiyyə. Təzəkallah xeyran. YouTube zat belə tez-tez xatırladı beləsən, faydası görəcəz, yəni biraz pulsuz zatsız yığa-yığa getsək. Qədrini bilmirsən. Hə, qardaşımız da burdadır, məsəl üçün bununla da danışsaq, bəlkə biraz qopara bilərik. 7 sar, bizim pulla 3 manata qəşək də marojna verirlər. Ağırdı ya, isə deyim çəkisi də var. Ağırdı, əməlli başlıqlar var, əməlli ağırıqı var. Çox qəşək, çox südlü, şirin və maloşlu da, belə ləzzətlidir. Bir saat dükkanı gördük, dedik ki, əsəri bir famous YouTuber saat deyək, bəlkə hədiyyə zadı eləyərlər. Shopart bunların milli brendləridir. Shopart brendinin qiyməti 107 min sardır, yəni 50 min azərə yaxın saatların qiyməti var və almazdan və qızıldan örtülüb üstü. Bu bütün üstü qızıldandır, hər bir yer, qol bağına kimi. Atıyalım, aparacaq sana. Salamu aleykum. Deməli, Harun, buradan da üzü sulu çıxırıq. Ümid elərim ki, 47 min dollarlıq sadi deyəcək. Allah, aparıb famous YouTubers da avada da yoxdur iştahımız yerində. Yox, normalda Səudiyyə Ərəbistan deyəndə krallar filan da, milyardlar, trilyonlar bizim ağlımıza gəlir. Dedi yəqin bunlar Bentley birbirlərini hədiyə edirlərsə, saat da bizə verərlər. Xanım bacısını çağırır. Burada biraz da qalası olsa, necə sən evləndirəcək burada. Səlamu aleykum. Baxın, axtarı deyəsən, gedin, mən qorxum. Ərəb xanımla evlənib qalırsan burada, bütün vergilərdən də azad olursan. Prosta bir dənə problem var, sənin kəfilin olur. Yəni, nə açsan, nə eləsən, nə iş qursan, o adın olacaq. Əgər sənə kəfil durmaqdan vaz keçsə, onda səni də şəhərdən qovacaqlar. Tax işte o paltar qab-qacağı zadı yub, evi çiçək kimi saxlamalısan. Arvad səndən razı qaldısa, yalla habibi. Burada kolaların ağzına fikir verirsiniz. Bax, belə bir şeydir, bu açandan sonra altdan da şeyi çıxardırsan. Səliqəyə, təmizliyə çox diqqət eləyirlər. Yeri gəlmişkən bunlar sizdə pivə təəssüratı yarada bilər, ancaq sadəcə olaraq limonad. Çiyələhli, mangolu, narlı və s. Mədinədə də içmişdik. And we are the best famous YouTubers in Azerbaijan. Çox dedim ki, biz məşhuruq. Dedim, bəlkə almadan, banandan zaten. Burada keçmədik. Burada yolda süpürgəçilər, təmizləyicilər falan var.
Salamu aleykum deyirlər adama. Bununla başa düşürsən ki, ehtiyaclılar da pul istəyirlər. Biz də famous youtuber deyirik, yəni tanınmış youtuberlər. Biz də gözləyirik ki, bəcə nəzər verir. Eyni söhbət davam edir. Yolu tapmışıq. Yolu tapmışıq. O da heç də vermirlər. Aha. It's a gift for me. Cəzəkallah, xayran. Axır ki, nəhayət ki, ağladıqdan sonra nail olduq istədiyimizə. Buna da şükür. Buna da şükür. Ümrazın təşkil etdiyi tur avtobusu ilə Məkkəni gəzməyə çıxırıq. Yeri gəlmişkən vizamızı, uçmaq, qalmaq, tur, bunların hamısını yüksək səviyyədə Ümraz təşkil edir. Qiymətlər və əlavə məlumat üçün Instagram ümrə.az-a girib maraqlana bilərsiniz. Peyğəmbərimiz Mədiniyəyə hicrət edərkən Əbu Bəkirlə birlikdə müşriklərdən gizləndiyi Sevr mağarası bu dağda yerləşir. Gəlmişik Ərafata. Məhz önümüzdəki bu dağı, bu təpədə Peyğəmbər sallallahu aleyhi və səlləm son vida xütbəsini söyləmişdir. Və bu təpəyə də qalxmaq vacib deyil, sadəcə olaraq marağa. Mən istəyirəm, amma Sadiq qalxmaq istəmir. Bu belədir, baba belədir. Hara getsə qorxur, tapçıqam çıxacaq, başıma günəş vuracaq, meymunlar nə biləm üstümə cumacaq. Çox panik insandır. Baba indi deyə tapçıqam qorxur da burası. Arxası artıq qorxur. Bir bu şəpşəplə çıxanlara baxın, bir də buna baxın. Dil xor olub, bayaqdan cırnada cırnada qalmışam. Özüm qalxıram. Türkiyədəsiz qardaş? Türkiyə. Azərbaycan. Oo, qardaş. Az bir şey qaldı. Alhamdülillah, çatdıq. Rasulullah sallallahu aleyhi ve sellem burada minlərlə sahabəsindən yönələrək vida xütbəsini vermişdir. Buranı görən kimi təkərə düşdüm. Yuxarı qalxıb düşmək üçün pləkən var imiş. Biz niyə bəs oradan dağa daşa dırmaşıb 5 saat özümüzü zülmə salırıq? Xüsusi bir fəziləti də yoxdur. Bəs şükür gəlib düşdük. Sadiq axtaraq görə haradadır. Mesaj da yazdım, çatmadı. Megavayt qutarıb yəqin. YouTube batmasa yaxşıdır. Orada imiş, gözləyir. Həsrətlə yuxarı baxıb mənə gözləyir. Dadimi ki, o bir tərəfdə pləkən var imiş. Düz yanda əməli xəbəri yoxdur. Buna vaxt düşəcək ya bu. Yenə avtobusumuzu itirmişdik. Gəldi, tapdıq. Bayaqdan da burada qalmışıq. Nənənin biri itib. Fərdə nənə itib. Çıxıb dağın üstə yoxa çıxıb. Necə bu boyda dağın üstündə Fərdə nənə axtardı. Qardaş, o başqa avtobusa zada minib Antarktidaya zada gedərik. sən vaxtında bax. Aslan. Hə, nənəni tapdılar, gətirirlər. Gəlirlər. Bravo. Bilirəm, təşəbbüs. Ha, sən məşhur kimi hirslənməmişsən. Mənə görə niyə qaranlıq olmuş? Aynən, haralardaydı? Hər nə isə, xoşbəxt olduq, getdik. Bura minadır. Bu çadırlar isə həcc ziyarətinə gələn zəvvarların yerləşdiyi çadırlardır. Subhanallah, ətrafa baxırsan, sayıları hesabları yoxdur. Hamısı da sərinləşdirici kondisioner ilə təmin olunub. Məkkədə olarkən albeyk albeyk bu yeməyi tez-tez eşidirdik. Dox gedax görax nə tər bir şey idi. Talha qardaşımızın dediyinə görə, yəni Məkkə Mədinə, o şey bu zonalara gələn insanlar soruşurlar onun ki, hardadır. Yəni buranın tanınmış yeməyidir də. Həm kasıblar, həm də belə varlılar yeyişə bilər, amma kasıblara deyilənə görə daha uyğundur. Çünki qiyməti də uyğundur. Yəni ki, biz gedib yeyə bilərik. Biz də kasıb. Bəli, çünki biz 70 uşaqlarıq. Hə, məkan buradır. Oy maşallah. İçəridə də məlli boşda növbə var imiş. Burada bir qardaş yaxınlaşdı ki, bunu az nənəm kimi bağladı. Bu gəzməyinə boynunu uzadın, saxlamana bax. Ayaman prisoskası birdən pozlar. Gəda tayı özünə baxa-baxa əriyib getdi. Qardaş, sənə də yorduq, həm gəzdirmək, həm yemək xidməti zahir. Maşallah, bol-bol belə ətli budlu toyuq əti qoyurlar, soğucu uzadı yanında, tamı da qəşəkdir. Qiyməti də 17 sar, haradasa bizim pulla 7 manat filan. Talha abi bizi Məkkədə yerləşən, Ayşə Əl-Racihə adlı belə gözəl bir məscidə də gətirdi.
Dükkanı tikdirən insan vaxtilə arabada sadəcə meyvə satarmış. Sonra isə varlanmış bir çox biznes mərkəzləri, Əl-Racih Bank ona məxsusdur. Bura böyük alimlər gələr, konferanslar olar, Quran kursları keçirilir, hər cümə günü, həmçinin hər Ramazan ayında insanlara yeməklər dağıdılar. Allah bizlərə də geridə bu kimi xeyirlər qoymağı nəsib etsin. Məscidin qabağında belə kirayə ceyranlar da gördüm. Əl vurduğu şeylər dağıdı, tökürsün, sən əl vurun. Məkkədə belə nəsə Cərir Story adlı bir elektron dükan var idi. İçəri girib yüngülvari maraqlandıq. Maraqlı idi ki, burada iPhone 14 Pro Max neçədir? 5199 sar, haradasa bizim pulla 2350 manat. Hə, yavaş-yavaş torpağa geri qayıtmaq vaxtıdır. Burada aeroportda su israfçılığının qarşısını almaq üçün belə bir kran gördük. Görəsən, belə kranlardan bizdə də satılırmı? Pompalı. Ümrə Azada təşəkkürlər, hər ümrəçiyə 5 litrlik zəmzəm suyu hədiyə etdirlər. Siz də ümrə ziyarətinizi Ümrə Aza həvalə edə bilərsiniz. Şükür evimizə çatıb, girdox xıdman yerimizə. Please kanala abunə olub, videoları like etməyi unutmayın. Bu, gələcək işlərimiz və səfərlərimiz üçün önəmlidir.